Deməli, əziz vətənlər, 2015-ci ilin 16-sı iyulunda Türkiyədə dövlət çevrilişinə cəhd olanda ondan sonra bir hadisə baş verdi Məhərrəm bəy. Bilmirəm siz onu diqqət eləmişsiniz yoxsa yox. Deyəsən balyoz davası deyilən bir dava başladılar və əziz vətənlər diqqətən qulaq asın. Çox adam deyir ki, necə oldu bu Erdoğan Türkiyənin ordusunu ram eləyə bildi? O böyle yürü Türk generallarını ram edebildi. Bu sirrini bilirsiniz yoksa yok Hasan vətənlər? Ki ne oldu ki? Hürmətli Erdoğan bu boyda problemi həll elədi. Türkiye'de bilirsiniz 10 ildən bir, 15-20 ildən bir məhz Amerikanın, Avropanın dəstəyiyle Türkiye'de dövlət çevriş eləməklə Türkiye dövlətini yeniden sıfırdan başlamağa məcbur edildi. Mikrofon sonra 12 ildə 6 ildə, 10 ildə. Siz o da, sizler nesil ikinci bir şey var. Hamısının sözünün tezden daxil olun. Deməli, əslən vətənlər, Məhərrəm bəy indi qulaq asa bizə, daxil olsun, bir vacib şey deyəcəyim. Biləsiniz ki, bu baş verən hadisədə ne üçün təhlükəlidir və mən nəyə görə bu qədər narahatım bu ölkədə ordumuzla bağlı baş verənlərdən? Hamını bir sual maraqlandırırdı ki, necə oldu ki, Erdoğan Türk ordusunu, Türkiye ordusunu əla alıb idarə edə bildi. 10 ildən bir kim istəyir devirdiler. Menderes'i astılar. Erbakan Xocanı istəyirdiyə məcbur elədilər. Allah gən rəhmət eləsin, Türk dünyasından, İslam dünyasından gəlib geçmiş ən böyük kişilərdən, şəxsiyyətlərdən biriydi Erbakan. Və necə oldu? Bu hadisədən sonra, dövlət çevrilişinə cəhddən sonra müəyyən evlərdə, mənzillərdə, iş yerlərində axtarış aparılarkən bir evdən 300 video kaset çıxdı. O 300 video kasetdə bilirsiniz nə var idi? O vaxt dedilər, çox adam fikir vermədi, o keçdilər belə. Və o kaset məsələsində bitdər şey. Aydın oldu ki, müəyyən dairələr Türk generallarını, Türk ordusunun generallarını Türkiye'nin vəzifəli şəxslərini, Dəniz Baykaldan belə, baxın ha, CHP'nin sədri, bu əxlaqsız qadınlarla görüşdürüb video çəkilmişdir. O 300-dən kaset qoyulandan sonra generalların qabağını, general neyə necək? Türkiye bu nelədir? Yadıza düşür yoxsa yox? Fikir vermişsiniz mi? Məhərrəm bəy, eşitdiniz mən dediklərimi? Kusura bakma, yox, mənim telefonum bu ikidəndir. Güzəldi, indi, güzəldi. Sağ ol. Deməli, o zaman, o, deyəsən, balyoz davasında nə idisə, vaxtımız çox az qaldı, bir 6-7 dəqiqəmiz var, bunu tez deyək qutaraq, siz də buna bir fikrinizi bildirin. Bir adamın evində axtarışla, mənə 300 dənə kaset çıxdı, o vaxt eylem verdi Türkiyədə. O 300 kasetdə nə var idi? Türk generallarının və Türkiyənin böyük vəzifəli şəxslərinin, o cümlədən də Dəniz Baykalın hətta əxlaqsız qadınlarla kimlərcə görüş səhnələri video alınıbdı. O kasetləri Erdoğan hakimə qoydu bunların qabağına gəl ki, sən necə generalsan ki, səni şantaj eləyib, sabah mənim əleyhimə, dövlətimə əleyhimə işlədirlər. Türk ordusunu belə ələ almışdılar şantajla. Eyni metod Azərbaycanda 20-30 ildir davam eləyir. Tədbiq olunur. FETÖ organizasyonu oydu, FETÖ organizasyonu. Mən səhv demədim, 300 kaset tapmışdılar bir evdən. Və o Türkiyə mətbuatı dedi o vaxtı. Müğənnilərin, bizdə məşhur müğənnilərin, Azərbaycanda tapdığınız müğənnilər var ya, gəlir bizən o göbək və yatanlar. Onların, hamısının. Bəli, ona görə də əsən vətənlər, bu Azərbaycan ordusunda baş verənlər çox təhlükəlidir. Azərbaycanda elə bir vəziyyət yaranıbdır ki, bu video kaset ki var ha, şantaj eləmək. Olduqsa mümbit şərait var, mümbit şərait. Əxlaqsızlıq təbliğ olunur. Qadınların əxlaqsızlığı artıq, baxın ha, bir vaxtı ilə bir nəfər olanı kəti qovurdular, öldürürdülər, asıb kəsirdilər. İndi artıq o ev ötün pəncərəsi ilə yeridiblə cəmiyyətdəki şey, mədəni qadını kəkişi olmağa. Nə danışsın? Bu dəqiq Azərbaycanda vəzifədə olan kişilərin, vəzifədə olanların 90%-in arvadı ikindəri var. Bunun mədəniyyət bilirlər kişilər. Bu reallıq deyil bu. Cəmiyyətimizi körləyiblər. Bunlar çəkirlər videoya. Kim bilir ki, erməni kəşfiyyatında var bu videolar. Rus kəşfiyyatında var, İranda var. Nə bilirsən sən? Hə,
En çoku PKK'dadır. En çoku PKK'dadır. En çoku PKK'da. En çoku. Bak, tərtəri törədənlər də əzizən vətənlər, abidi tuturanlar da, İlham Aslanoğlu tuturanlar da PKK dölləridir. Mənim millətim ayılıb bu başına vurmalıdır bunu. Gecikirik. Çox gecikirik. Yekunlaşdıraq. İki dəqiqəmiz var, Məhərrəm bəy. Qurban bəy, vallahi deyiləcə çox söz var. Böyün bir şey yaşadım mən burada, Almanya'da. Bir dənə Azərbaycanlı xanımla tanış oldum. Təsadüf. Söhbət biraz oradan geçti. Atası Müdafiə Nazirliyində çalışırmış. Konuştuk biraz. Biraz danıştık. Bunları beyni elə yıxanıb ki, ruslaşıblar bunlar ya. Bir tərəfləri ruslaşıb, dilləri ruslaşıb, yaşayışlar da PKK-laşıb bunların. Başa düşdün? Mənə qalxdı, nə dedi bilirsən en sonunda? Dedim, böyle olaylar falan var. Dedi, sən nə danışırsan dedi. Asıl zulüm Türkiyədə var dedi. PKK'ya zulüm edirsiniz. Delirdim ya, delirdim daha. Sen dedim, Türk müsün ya? Sen dedim, Türk müsün gerçekten? Bunların dediğim gibi, dilleri, ruhları Rus, yaşayışlar, gönülleri de PKK olur. PKK'cı olur bunların. Aynı çölmekten şorba yeyirler. Kurban Bey, kusura bakma. Teşekkürler, minnettarım. Aynı gidiler. Nöbeti ve işlerde danışarak etraflı. Çok sağ olun, minnettarım. Sağ olun. Sağ olun, minnettarım size. Həsən Vətənlər, değerli dostlar, hörmətli Məhərrəm Yılmaz, həmiş olduğu kimi olduqca değerli fikirlər bildirdi. Ben Azərfitim ailəsi adından, xalqım adından təşəkkürümü bildirirəm, ama buradan sizə bugün təqdim etdiyimiz materiallara çox xahiş edirəm. Mütləq dönə-dönə, özünüz baxın, özünüz öncə dərk edin, beyninizə bir götürgü eləyin, sonra ətrafınıza, ilk növbədə ailə özlərinizə, qohumlarınıza, sonra qonşularınıza, həmkəndlərinizə, tartışlarınıza, senin yoldaşlarınıza hamıya paylaşın, danışın. İzah edin ki, ne baş verir bu ülkede? Dövlətimiz işgal olunub. Dövlətimiz uğurlanıb. Övlatlarımız öldürülür, daxil organları satılır, kızlarımız əxlaqsızlığa cəlb olunur. Kişilerimiz xoş qeyrət edilir. Bizi asan idarə eləmək üçün. Dilimizi qarnımızda saxlamaq üçün. Sonra çok gec olar. Mən özümə borc bilirəm, əlimdən gələn deyəm. Qalanı sizin boynunuza. Gedən sayıra qalsın. Allah mand olun. Sabah saat 21:00-da görüşmək ümidi ilə sağlıqla qalın.